Ötən sujetlərimizin birində Ağsafa rayonunun Xətai kəndində Gəncə şəhər sakini 1977-ci il təvəllüdlü Əliyev Samir Fikrət oğlunun meyitinin yol kənarında tapılması və ona məxsus VAZ 2104 markalı maşının isə meyitin yanında yanmış vəziyyətdə aşkar edilməsi ilə bağlı xəbər təqdim etmişdik. Polisin apardığı araşdırma nəticəsində hadisəni törədən şəxs polis tərəfindən saxlanılaraq istintaqa cəlb edilib. Ağstafa rayon prokurorluğunda aparılan araşdırmadan sonra məlum olub ki, qətlə törədən Gəncə şəhər sakini 1977-ci il təvəllüdlü Mustafayev Elçin Məhəmmədoğludur. Heykin məlumata görə mərhum Samir Əliyev sərnişin qismində rayona gətirdiyi Elçin Mustafayevlə nəqliyyat vasitəsində mübahisə edib. Dəlvən məlumatda o da bildirir ki, mübahisə namus söhbəti olub. Bu səbəbdən də mübahisə qızışaraq daha da sərtləşib. Belə olan halda nəqliyyat vasitəsini rayonun kənarına, qanlı butqa deyilən əraziyə sürüblər. Burada Elçin Samirə boğaz və onurğa sütunun istiqamətində iki bıçaq zərbəsi vurub. Hadisəni törətdikdən sonra Rusiyanın Sankt-Peterburq vilayətinə qaçan Elçin çox keçməyib ki, Ağstafa rayon polis şöbəsinin əməkdaşlarının keçirdiyi əməliyyat nəticəsində istintaqa təhvil verilib. Ağstafa rayon prokurorluğunda Elçin Mustafayev dindirilib və hadisənin baş verdiyi əraziyə baxış keçirib. Hazırda prokurorluqda araşdırma davam etdirilir. Cabir Məmmədov, Kamran Əskibar Alurfət, Tağıyev Səstəvi, Ağstafa.